Fanar'da sen. Salam. Evet, külfetle gezmeye çıkmışım. Ne olup ki? Eşitmirler ki danışalım. Yok yok, sözünü de. Sen Afet'le görüşüp sohbet eladın bana. Yok hele, ne olup ki? Vessalam. Geciktik. Daha gitme onun yanına. Niye, ne olur? Ha, mektebin kabağından zeng geliyorum. Gelmişim uşağı aparmağa. Bana deyirlər ki, uşağı nasıl aparır? Afet çıkıp ki, hastanadan. İş gören adam döysen, iyisi. Ha, ne kadar labiyet adam sen ya sana. Ha, üstüne 200 defa iş düştü. İkisini de yanım sıkı koydum da ne sen? Bəs mən Əhməd Həkimə dedim ki, o kız çıkanda mənə xəbər eləsin. Bəs sənin indi gəzmək vaxtı. Ya get işini yoluna koy. Ondan sonra çıxarsan, qana gəzmək. Sen öylesin, ayda ilde bir namaz ona da şeytan koymaz buna deyiblər. Yaxşı, mesafet ardadır. Mama, gerek incini de yatırardı. İnci kimdi kızın? Murad əminin kızı da Murad əmini alırdısa kimizi alırdı? Ne alırdı ki? Eşi ne bileyim, her gün bir şey alırdı. Sağ olsun. Nərgiz, səni məktəbdən kim aparmışdı? Hara aparmışdı? İnci gilə. Yox, lap əvvəlcə deyirəm. Səni məktəbdən kim götürdü? Hara apardı kızım? Orxan əmi gəldi apardı məni İnci gilə. Sen bu neçə günü İnci Gildi olmuşsan? Ha, Orxan əmi demişdi ki, sen burada yoksan. Deməli, bu neçə gündür səni Orxan əmi məktəbə aparıb gətirir, hə? Orxan əmi ya da Murad əmi? Baxır da. Mama, Ayca. Eve ne vaxt gedirik? Evi sattık kızım. Nene gire gedicek. Ama bak neneye demeyesen ha İncigildi olduğunu. Yaxşı? Yaxşı. Çünkü nene bilmir ha benim burada olmadığımı. Tanıştık. Sen bir dəqiqə marojnalıyı, mən indi gəlirəm. Yaxşı? Sənə qurban olaram, Tofiq. Köynəyinə bax. Salam ay qız, nətərsən Afa? Xatirəm, şəhərdəsən, evdəsən. Evdəyəm ay qız, harada olacaq səndə? Nərgisi də götürüb sizə gəlmək istəyirdim. Onlar uşaq axşama kimi sizdə qalsın. Atqalar niyə qalmır ki? Sən xəstəxanadan çıxdın bəyəm? Hə, çıxdım. Uy, səni şad xəbər olasan, Afa, həmişə evində, eşiyində. Həmişə ayaq üstə. Evi sattım, xatirəm. Niye? Dəyər dəyməzinə sattım. Bu nə danışırsan ay qız, dəli olmusan? İndi ürəyim dayanacaq. Afa, sən hardasan, gəlim yanıva. Yox, narahat olma. İndi uşağı götürüb gələrəm, söhbət edəyərik. Hə, yaxşı, gəl. Gəl, gözləyirəm. Gedək, qızım.
Tofiq, nə yaxşı tez gəlmisən. Maşını niyə içəri salmırsan, qaydasan? Daşdəmir gələcək birazdan, bəlkə ova getdik. Sən hər ehtimala qarşı mənim o krasovkamla idman paltarımı hazırla. Mən də deyirdim, bugün uşağı bağçadan sən götürərsən. Nə vaxt gedirsiniz ova? Nə? Deyirəm, ova nə vaxt gedirsiniz? Əv yolun izini bilirəm ki, qoy Daşdəmir gəlsin, görək nə vaxt gedirik. Tofiq, sənə qurban olaram, bu necə ova getməkdir axı, hə? Axı, tüfəng evdə deyil, Daşdəmirdədir. Gələndə gətirəcək. Yox, Daşdəmirdə deyil, başqa adamdadır. Başqa adam da gedir ova? Başqa adam ova getmir, xatırı. O adam birazdan bugün zəng eləməli. Tofiq, mən götürərəm, mən götürərəm. Sənə qurban olaram. Tofiq, Daşdəmirin də öz tüfəngi var. Sənə üçün də gətirəcək. Of. Yoxsa ikiniz də bir tüfənglə gedirsiniz. Nə deyirsən, niyə azsan? Nə olub sənə, ay Tofiq, belə fikirli səni. Başıma dönərəm, nə isə olur. Get çay gətir. Bu dəqiqə. Söz demək olmur ki. Ə, qardaşı, əməlli başlı artist deyim bir şey səni. Neçə illərdə türlərindən işləyirəm, mən bunu kimi türkçə danışamıram dana. Deyir ki, deyir, 20 yıldır mobilya sektorunda çalışıyorum. Mobilya ya! Burnu sallağın biri, digəl özü boyda da yerinin altında. Bəs oğlan nəsə demədi? Doğrudan ne yazırız, nəsə səhsiz ad gəlmirdi. Rəhim bir söz dedi. Yazıq nə desin? Orxanı görən kimi dil dodağı qurumuşdu. Orxan da türkcə bazıb bağlayır. Bu da qulaq astı-astı biraz keçdi. Başı ilə də belə təsdiq edir. Sonra da Murad müəllimin vaxtını aldığına görə üzr istədi, çıxdı getdi. Qərəz ki, Orxan onun xorcunu verdi qoltuğuna yola saldı da. Hə, yaxşı ki deyirəm, söhbət çox uzanmadı. Yoxsa inan gülməkdən öləcəkdim. Sən görmədin, mənə rəhim belə dayanıb, pörtüb baxır. Bu da döşür bunun qabırqasına. Yazıq nə bilsin, fağır-fağır da baxın. Bir tər dayandım da, nə var? Amma oğlan, ləyəqətdə oğlan oxşur, özüm ölüm mənə. Rəhim? Hə, mailə təsir bağışladı. Zənnim mənə allatmırsa, Vəsilə Türkiyədən gəldiyin eşidən kimi götürüb aparacaq rəhəni. Doğrudan? Hə, donan. Bu boyda həngəmədən sonra Vəsilə Bakıda bənd ala. Sən nə fikirləşdən, hə? Qız gələr, Rəhəmə zəng eləyərik gələr. Nömrəsini alıbsa? Vəsilənin Türkiyə nömrəsini almən elədim. Oğuldur da, ana. Kamranında yoxdur onun nömrəsi. Kamran bilir ki, qız alır. Vəsilədə var da Kamranın nömrəsi. Bilir də. Gedəndə zəng vurub deyə bilər ki, gedirəm. Bəlkə də zəng vurub deyə. Yox, ha kişi, səhv edirsən. Kamran əgər bilsəydi ki, Türkiyədədir Vəsilə, əlbəttə gəlib Vəsiləni burada nə şaxlarır? Həli, ha? Bir halda ki, bu qədər əminsən onlar Vəsiləni Bakıda yaşatmazlar. Murad, onda qızı İstanbulda saxlamağın nə mənası var? Əlavə xərcdir. Çağır gəlsin də. Sən nə deyirsən? Hədə. Onda qıza zəng elə. Nə vaxt gələcəyiniz alın təyin elə. Rəhimə də Zəhvuruf deyərsən, qoyu da işini planlaşdırsın bana. Murad müəllimdən də bir günlük xaiş eləyərik, gələr ərzəsinin üstündən bir qol çəkər dana bunu. Qoş üstə komutan. Sağ olun, sabaha qədər. Sağ ol, sağ ol, sağ ol, Arzu xanım, sağ ol. Nə
müəllim. Hoş gördük. Zasu ki. Salam aleyküm. Məni görmək istəyirsiniz? Da, yesin İpoçov. Üzr istəyirəm. İş vaxtı qutarıb. İçəridə heç kəs yoxdur, qapılar da bağlıdır. Və siz bilirsiniz, mən nəyə görə gəlmişəm də? Hər şey, nə fərq var, niyə görə gəlmişsiniz? Əsas odur ki, sizin kimi ziyalılara bizim hər yerdə, hər zaman hörmət eləmək borcumuzdur. Çox minnətdarım, spasibo başa, təşəkkür edirəm. Yeri gəlmişkən, Maria Ivanovna necədir? Maria Ivanovna yox, Sara Mikhailovna. Spasibo, normalno, xoraşo. Əsas odur ki, yaxşıdır. Deməli, Maria xanım yaxşıdırsa, tələsik heç bir işimiz yoxdur. Çox. Bilirsiniz, Teymur müəllim, Sokratın gözəl bir fikri var. Deyir, sağlamlıq hər şey demək deyil. Amma əgər sağlamlıq itirilibsə, hər şey heç nədir. Siz bu fikrinə razısınız, Teymur müəllim? Soglasin, imeyi pavuzasiz, imeyi. Siz şəhərin hansı tərəfində olursunuz? Əyləşin, öz maşınından aparın. Çox minnətdarım, spasibo başa, blagodarim onun üçün. No dəlo v tom, şo ya zabıl prošo raz kartinu, ya prošo... Teymur müəllim! За картину пришёл. Теймур Мэллин. Не, спасибо большое. Я очень рад, но дело в том, что Теймур Мэллин дорогая, понимаете? Теймур Мэллин. Не, дело в том, что эта картина бесценна для меня, можно сказать. Теймур Мэллин. Одна просьба. Пыру. Можно? Пыру. Меня зовут Тимур Фельмет, а не Теймур. Пашлин. Пашлин Теймур. Пожалуйста. Тимур Мэллин. Пожалуйста, пожалуйста. Пыру. Спасибо большое. Deməli, biz sizlə yaxşı oturub söhbət edirik, hər şey inşallah. Yalana başlayırıq. Aba! Tofiq, o tüfəng mənim qardaşımın adına deyir. O başqa adam kimdir sizlə gedir ova? Ax, sən intiqamın tüfəngini niyə başqasına verirsən ki? Gün orta konsertinə başlayırıq. Sən zibilindir. Mən yazıq yenə neynədim axı? Biz o zibilə salan dərman vardı ya. Sən satıb pul qazanmaq istəyirdin. Bugün bilmişəm mi? Bilirsən Kamran onu kimin üçün alırmış? Olmuyor, özü istifadə eləyir. Hə? Nə? Deyirəm, birdən narkomaniya zada qurşanarda, indi adamın qulağı gündə bir söz eşidir. Yox, xatirəm, narkomaniya sənin tələbə yoldaşının dədəsi qurşanı. Buyur, başıma xeyir. Tofiq Kamranın dədəsi ölüb, Ağlını gel aparsın. Kamranın dədəsindən danışırıq. Vəsilənin dədəsi, demirdin xəstədir. Dədəsinin dərmanlarına qədər Kamran alır. Dayalar da, əynini paltarını alan, telefonunu konturunu alan, evinin kirayəsini verən dədəsinin dərmanını da alır. Kimlə nə işitdin, ay Tofiq, hardan bildin bəs? Bugün Yaqut xanım xəstəxana yapıranda söz-sözü çəkdi, ağzından qaçışdı. Sənin tamahın ucbatından dərman əlimizdən çıxdı da. Dərman əlimizdə olsaydı, deyərdim, Yaqut xanım, narahat olmayın. Dərman məsələsini də mən həll eləmişəm. Dünyanın işinə bax. Pul qazanıram deyə kişinin canı xəstə düşür, kişi həkimlərə düşür, kürəkənə də gözünün qabağında kişinin pullarını aparıb başqasının dərmanına xərcləyir. Tofiq, bax mən dillənmirəm ha. Nə deyirsən, özün deyirsən. Kamranın dalınca asıb kəsən də sən, qızıllarımı qaytarmayan da sən. Sən nə tərqanırsan, mən səni başa düşə bilmirəm ki. Görüm, səni qızıl ağacından yıxılasan xatirə. Mən nə deyirəm, sən də danışırsan. Nədir, düz demirəm. Otduğumuz yerdə bizi zibilə saldılar da. Biri gedib oturub Türkiyədə, gəzir orada özü üçün, dədəsinin dərmanını sifariş verib gəzməyindədir. Kamran üçün də o dərmanlara verilən pul qəpik quruş deyir. Arada mən yazıq, neyim, mən başı daşının qızılları gedib. Ürəyim patlayır, Tofiq, danışmayayım, neyiniyim? Xatirət, tanış bir zərgər tapmışam. Yer qızılları gətir, ərdim maya halında verəcəm sənə. Mən də gətirib onu tökəcəm sənin boğazına ki, səsin bir dəfəli tutulsun. Çərrətmisən, məni, Tofiq, çərrətmisən. Sarı seydin sınanmış cəddin andı olsun, neçə gündür sənə qurban olum, qadan alım deməkdən dilim qabar bağlayım. Ömrüyüm yumuşamır ki, yumuşamır, nəsillikcə beləsiz, almaz. Nə xatirə, nə xatirə salmışsan, nəslinizdə gözə gəlimli bir dənə gəlin mənəmdə qalmışam. Hamısını ərdim, yun çubuğuna döndərmişsiniz. Xatirə, tüfəngi alnına diriyəndə qələt edirəm demiş. Tür-tür titriyirdim, qabağımda. Nədir? İndi də tüfəng var. İndi nə ilə öldürəsən, hə, Tofiq? Baltalıyasan məni! Günorta konsertimiz qurtardı. Daşdamır qanını satın aldı, xatırım.
O ses daş demiri maşından çıxır. Deyirəm bacımızın bir tərəfi deyəsən qarabağlıdır. Niyə elə fikirləşirsiniz daş demir qardaş? Yaxşı səsiniz var. Tofiqdir də, qoyur ki oturaq otduğumuz yerdə. Canın üçün Tofiq. De də. Üçüncü aktaba sibim ol. De də bunu daş demir, de də. Hoş geldin. Ha nədir deyirsən zəncirləmişdi? Ha. Nə qədər vaxt olar? İndi çatmış olar. Allah eləsin, alansın. Deyirəm yaxşı oldu ya, ov məsələsinə bu məsələ üstə düşdü. Bunları qoyun Tofiq. Aslan bir çay gətir, onları sonra seçərsən. Deyirəm hər şey biz istədiyimiz kimi alınsa, yaman olar. İnşallah, inşallah. Ağzımıza çağırıram. Sağ ol. Timur müəllim. Nə? Mən əgər sizə bir təklif eləsəm ki, o şəkili satın mənə, nə deyərsiniz? Da o şüto, niyə, nə? Niyə, seriyoz, niyə? Timur müəllim, bilirsiniz, mən öz vəziyyətimi sizə izah eləsəm, valla, ağlayacaqsınız. Baxın, mən bir bibim var. Yaşlı, ziyalı bir qadındır. Üç universitet bitirib. Birini burada Azərbaycanda, ikisini Rusiyada. Deməli, mənim boynumda çox böyük haqqı var. Əgər o haqqı itirsəm, gərək yer arasın girim içinə. Что, не понял, последний предложение. Yerə girmək məsələnə. Yəni demək istəyirəm ki, bilirsiniz, ziyalı qadındır da. Hı-hı. Evində böyük kolleksiyası var, müxtəlif şəkillər və s. və ilə axır. Timur müəllim, siz gedəndən sonra o gün gəldi yanıma. O şəkili görən kimi dedi ki, valib bunu bağışla mənə. Təsəvvür edirsiniz, mən də söz vermişəm. A vy не сказали, что это не ваша картина, а она моя картина. Вы не сказали это? Timur müəllim, mən sizin gözəl, ziyalı bir insan olduğunuzu arxalanıb ona bu sözü demədim. Bilirsiniz, xəstə yaşlı qadındır da. Mənim sizə bir təklifim var. Mən sizdən o şəkili alıram. Müvəqqəti. Bax, yaşlı xəstə qadındır da, bibim. İnandırım sizi can üstədir. Dünyasını dəyişən kimi o şəkil gətirib qaytarıram sizin özünüzə. Hə? Nə deyirsiniz? Timur müəllim, 45-in 55-i olan bir parçadır da, onun nə qiyməti olacaq? Heç bir kvadrat metr deyiləmir. Hə? Valla 300 manat olu olmayadır. Mən 500 verirəm. Сколько? Olsun 1000 manat. Doktor, вы не серьёзно, это... Нет, ну нет, исключено. Timur müəllim, ağzıda doktor deyirsiniz də. Valla, mən nə bilim, bunların, belə şeylərin qiyməti zadı. Siz deyin, neçə olar bunun qiyməti? Minimum 7000. Nə qədər? 7000, 7000. Dollar? Нет, в манатах. Тимур Мэлин, сіз шоқ демедіз ке? А что? Вы так думаете? Ну тогда заберу свою картину. Мен өлі деме істемедім. Тимур Мэлин, келін 4000-də dayanaq. Нет, исключено, нет. 5000? Нет, не серьезно, нет. Timur müəllim, 6000-də dayandıq, qutardı, getdi. Siz də məni başa düşündürün. Ki, mən bu şəkil alıver eləmirəm. Bu da əlavə xərçli, birdən-birə yandan çıxma xərçli. Başa düşürsünüz, mən bu şəkil alıb hədiyə verəcəm.
Siz de beni başa düşün de. He. Значит, demeli 6000 manatla. 6000 manatov. Вы позволите, я позвоню своей супруге Сарне Ханне. С ней посоветуюсь. Ола, да? Салам дин, Сара Ханна. Да, спасибо buyurun. Большое. Чок сау. Я сейчас один звонок. Ова хара гедеси, айдашта? Целлабада не брат. Целлабада ова не гедеси. Хамсын кырфлата иранды бар. А, дэн, дэн, дэн. Зен келеди. Кимди? Оту дэн адэ. Тимур мэллим, салам. Сара Михайловна. Столь ценны для нас, дорогая картина, ну, произведение искусства, ну, натюрморт. Да, ну, с цветами, да, ваза, да, ну, сирень, да, ага. Столь ценны для вас, мне предлагает за нее один очень уважаемый человек 6000 манатов. Дир, хамин асара, хамин шакля. 6000 təklif edir, yaxşıdır. Hadi, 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 hadi. 3000 manat sən verməlisən, 1500 manat mən verməliyim, 50 manat zamar halini uşur, bu eləyir 4550 manat. Biz onu 6000-ə satsaq, oradan bizə qalır 1450 manat. Hə? Hadi, nə deyim, 450 manatın mənim adımla xərcləyərik, 1000 manatını da verərik o saqqal uşağı, çox razıdır. Bir dəqiqə. Timur mə... Timur müəllim, əgər siz onu 6000-ə satsaz, biz sizə 1000 manat verə bilərik. Razısınız? Da, da, da. Sağlasın. Vəli, demə, demə, demə. Bu başdan alsın ha pulu. Sonra danı verir. Timur müəllim, siz pulu bu başdan alın, naqd. Zaraniyə, zaraniyə. Хорошо. Деньги наг будет. Заранее? Әлбәттә наг будет. Буйрун. А когда? Deməli buranı dururuq, o dururuq mənim maşınıma, gedirik bizə, pulu sahib verirəm, qutardı getdi. Sağ ol, Mikhail Hanım, vəy mi slıştı? Da, da. Tadı, rovna, çiriz çəs, ya budu doma, məsli, zingami. Oldu, başına dönə, sarı Mikhail Hanım, ona dinəcək. Pulun taksiyaz adamı inməsin, ha, haradadırsa orada gözləsin, oradan bizə zəngirirsən, biz gedib onu götürərik. Yapalım, oxşuydu, başımızı oynatsın. Timur müəllim, siz işinizi qutaranda bizə zəng eləyin, haradasız biz gələk, sizi oradan maşından götürək. Хорошо. Хорошо, спасибо. Oldu, oldu başına dönüm, sağ ol. Vəssalam, maladiyiz. Az oradan bir mürəbbə gətir. Sizdən az sonra gəldi Kamran. Mən də həyəcanla gözləyirdim ki, bunlar valiyyət doktoruna nə söhbət eləyəcəklər. Amma düzünü deyim ki, siz deyən kimi Kamranın kənarda görüşdüyü bir qadın haqqında, onun hamiləliyi haqqında söhbət eləsəydilər, mən sizə zəng eləməzdim. Dərs elə ancaq dərman haqqında danışdılar. Bəli. Söhbətdə mən belə başa düşdüm ki, valeh doktor sizin atanızı yaxşı tanıyır. Yaxşı münasibətləri var. Qardaşlarınızı da tanıyır. Yoldaşınız da təsdiq elədi. Dedi ki, yeri düşəndə qardaşlarınızın dilindən valeh doktor haqqında yaxşı sözlər eşit. Ona görə də deyirəm ki, sizin narahat olmağınıza bir əsas yoxdur. Əgər Kamranın elə bir işi olsaydı, atanızın tanışının yanına gəlməzdi. Bir də ki, doktorun yanına adətən elə bir adam gələndə ki, ondan gizli söhbət eləmək istəyir, məndən xahiş eləyir ki, otaqdan çıxın. Amma indi heç nə demədi. Hətta Kamran gedəndə məndən xahiş elədi ki, onu yola salın. Sizin ailədə nə baş verir, mən bilmirəm, amma dediyiniz məsələ ilə bağlı şübhələməyə əsas verən bir söhbət olmadı. Ya siz mənə inanmırsınız, ya da nəsə başqa məsələ narahat edir sizi. O dərman var, onu mən görmüşəm, qutusunu görmüşəm, bilirəm nə dərmandır. Bəyəm sizin ailədə elə bir ağır xəstə var. Təsəvvür eləyirsiniz ki, yox. Kamranın görüşdüyü qadının atası ağır xəstədir.
Eğer Kamran yine de o dermandan alıbsa demek onların hala da alakası var. Düzdür bu. Bu meselenin size hiçbir aidiyatı yoktu. Bu benim problemimdi. Ama yine de çok sağ olun. Çok teşekkür ederim. Değmez. Aziyet çektiniz, vaxt ayırdınız. Danışığınızdan, davranışınızdan görürüm ki çok niyeti təmiz insansız. Mən hiss edirəm ki her kəlmənizdə, her sözünüzdə mənə təsəlli verməyə çalışırsınız. Çok sağ olun. Və xahiş edirəm mənim kiçik ricamı, kiçik xahişimi yerə salmayasınız. Sizə bir hədiyə almışam. Xahiş edirəm ki qəbul edəyiniz. Buyurun. Mən bunu hədiyə görə eləmədim ki. Bilirəm. Mən bu hədiyəni alanda hiç bilmirdim ki siz mənə nə xəbər verəcəksiniz. Amma bizim tanışlığımızın xatirəsi olaraq qəbul edeyim. Yox, Aytan xanım. Təşəkkür edirəm. Hatıra, gelmiyor ola. Gel apa gel, hoş geldin gel. Hemşe sen gelesen Aygın. Ay çok sağ ol. Hoş geldin apa. Geldiler. Aho. Diyeğin kızı kapının kaytarmak da olmaz. Ama hiç istemezdim gelip beni burada palatada görsünler. Ahmet doktor dedi. Dedi yakışıp ki yat yat. Değilim yakışıyam, özüm yakışı hissediyorum. Yakışıp ki yoku yatmalısın. Şimdi de günahı Ahmet hekimde görürsen ha. Neşe vaxtı deyir de, deyir ki bir yaxşı müalicə olunmaq lazımdır. Qulaq asırsan ki, ay hikmet. Ya Yağut, bu həkimlərə qulaq asırsan, elə başın ağrıyanda da gəlirsən. Onda da deyəcək ki, bir həftə yatmalısın. Deyim, deyim, deyim. Deyim, ben özüm gedim açım, qapını qoy, görsün, sağ salamat ol. Ayaq deyim. Gəlin. Salam. Olar hikmetlerim. Elbəttə olar, buyur içəri kızım, buyur. Papa. Yo, maşallah yaxşısan, kapını özün açsın. Deyirəm, belki səhər trenajora gedək. Ha, sən atan, sən atan hər xəstəliyə can verən oğullardan deyil, he? Nə bilmişdin bəs? Həmişə ayaq səhər. Maşallah, maşallah, göz dəyməz. Qızım, bura qoy, bura qoy. Sizin üçün dolma pişirmişəm. Pip yarpağından, xoşladığınız kimi. Ha, sağ ol, Esirəyə, sağ ol. Ağız, daş dəmir də evdə yoxdur, bazarığı kim elədi? Daşdəmir bazarlığı elədi, sonra getdi. Ha. Hara getdi ki? Daşdəmir haradadır? Səhər məndən icazə istədi. O getmək istəyirdi. Mən də xətirinə dəymədim. Yaxşı eləmsin. Yağut xan, indi ki söhbət açılıb, mən də sabah icazə almaq istəyirdim. Xeyr ola. Daşdəmir icazə istəyir, Tofiq icazə istəyir. İndi də sən icazə istəyirsən.
Sabah daş dəminin adı gündür axı. Ora hazırlaşırıq. Doğrudan, nə danışırsan, nə yaxşı. Aha, daş dəmirin ad günü. Deyirəm bəlkə. Mən də gedim onun ad gününə. Ciddi sözündür. Hə, nə olub ki? Heç. Ad günü harada keçirirsiniz kızım? Tofiqgildə, Buzovnada. Mən də elə istəyirəm ki, gedim biraz kömək eləyim də. Qonaq qarası çoxdur görəsən. Valla bilmirəm kimlər dəvət eləyib. Tofiqgildə, Buzovnada. Yaqud. Yaqud. Deyirəm, bəlkə Əhməd həkimlə sən danışarsan, o sənə sözü yerə salmaz. Mənə icazə versin, gedim ad günündə mən nəsə iştirak eləmək istəyirəm mütləq. Papa, doğrudan getməzsən. Nə olub, Daşdəmir evimizin iç adamıdır. Ana bala elə təəccüb edirsiniz ki, elə bil. Yaxşı da, sakit ol, gedərik. Yaxşı. Mama, deyəm, mən də səninlə gedim. Birdən Əhməd həkim icazə verməz. Düşüm ayaqlarına yalvarır. Kişi əsəbləşər, şəkəri qalxar yenə. Amma elə yalvarır ki, icazə versin axırdan. Sürəyyə xanım. Sürəyyə, Daşdəmirə nə hədiyə edəcəksin? Orxan. Bəs mən yarım saatdır səni gözləyirəm axı. Danışa bilmirdim də, yanında uşaqlar var idi. Sən Allah bağışla. Baba da xəstəxanada da onun yanına getməli. Səninlə tez bazar danışmaq istəmirəm, tələsik danışmaq istəmirəm. Onlar bir saatdan sonra görüşək. Onda biz onaya gələ bilərsən. Uşağı padruqam gilə aparmışam, indi ora gedirəm. Hara deyirsən ora gələrəm, narahat olma. Yaxşı, ol. Süraya. Başında şeyler var, onları götür. Əynimi dəyişir, taxsız. Allah bilir, salıb çənəsinin altına nələr danışır. Hər halda qonaqda yəqin bir stakan çay süzür. Ora baxmaqdan boynum ağrıdı. Boynum ağır dedi, yadıma bir anekdot düşdü, deyir günləri bir gün. Anekdot vaxtı böyle, indi çıxa bilərlər. Ağır çıxdırlar sən. Ağrı götürün, gəl, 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 Nə inirlər? Danışırlar. Nə danışırlar? Nə bilim, eşidirəm. Danışırlar. Danışırlar. Timur müəllim. Arası kalmadınız ki? Ya, çok sağ olun. Nişte abi, spasibo başım. Gideyim ben sizi ötürüm. Ya, çok sağ olun. Nişte o, nişte o. Bakmayın, tanımadınız mahallede falan. Ötürüm. Valeye kasanış, dünya jini ribyon. Da nişte o, ya sen pradın. Allah'ım anında. Çok sağ olun. Sağ olun. Sağ olun, başta gelirsin. Valeh de geldi. Yok, yok. Valeh, valeh gitti eve. Şahçı. Tanıyor o bu maşını. Hayır, tanıyor. Sen bunu aradan tapırsan, ne bileyim? Günlərin bir gün gəlmişdi biz tərəfə, bağ ev axtarırdı. Mən də qonşuluqda bir ev tapdım, verdim ona.
Onunla münasibətimiz yarandı. Işığı yandı mı? Yaxşı, yaxşı. Biraz tutarsan sonra yandı. Deyirsən çıxıb görür. Hep böyle sifatın biridir, onlar ne desin? Akşamın xeyir. Mal çıkılı devşik. Usta, ne çıkı? Ne bu usta şey çıkıyor? Da. Deməli itiribmiş. Mən də deyirəm, dərman necə gedib çıxıb Valehin əlinə. Ya nə bir görüm. Tutaq ki, Kamran dərmanı itirdi. Bəs bu dərman Valehin əlinə necə keçdi? Nə oldu? Elə Kamran itirdi, Valeh tapdı? Hə də, Kamran da elə ona görə gedibmiş Valehin yanına. Gedib soruşsun ki, dərmanı o kimdən alıb? Hə. Mən də Kamranı elə ona görə görmək istəyirdim, danışmaq istəyirdim. Valeh eğer Kamran'a boyun almayıbsa, ne bileyim. Ama gözlüğe bir gün onsuz da bu işin üstü açılacak. Kamran'a boyun almayıbsa, mənə ümumiyyətlə boyun almaz. Doktor, ümumiyyətlə Valeh necə adamdır, necə tanıyırsınız onu? Çok da yaxşı tanımıram. Arada bir konferanslarda yüz yüze gəlirik. Bəs salam. Leksika, morfologiya, köməkçi nitkisirləri və digər dərslər yerləşdirilib. Azərbaycan coğrafiyası lisəsində ölkənin fiziki və iqtisadi coğrafiyası vardı. Hmm. Axşamın xeyir, papa. Salamız. Axşamın xeyir, cavan oğlan. Salam. Necəsən? Sağ ol. Nədir? Üstümə minnəti göndərirsən, maşallah. Sənə. Narahat olma. Danışmışam, sabah Allah qoysa çıxırsın. Sağ ol, doktor. Sağ ol. Deyirəm, adam burada olanda da otursan, 50 cür fikir edirsən. Böyle neyse, burada da senin əməline daha hak kazandırabildim. Yani en azı burada sigaret az çekirim. Yaxşı edirsən. Onsuz da sen mənə söz vermişsən, atmalısan. Bir de Aytan xanım burada da niye darıxırsan ki? Canım. Yaxşı, Hikmet. Mənə izləzə versən, mən çıxıb gedəlim. Oldu doktor, yaxşı. O biri zəng eləməmişdi doktor. Ne zəng eləyib, ne de gəlib. Bayağı hayal üstü biraz Aytan xanımla haqda danışdıq. Narahatçılığa bir əsas yoxdur. Darıxma. Özünü qoru, Allah amandı. Yaxşı, sağ ol. Sağ ol. Sağ ol. Papa. Hmm. Valeyi soruşurdun. Mən səhər tezdən işə getməmişdim. Valehin yanına getmişdim. Əslində, Valehin yanına demək də düzgün deyil. Öyrəndim ki, onun yanında bir tibb bacısı işləyir. Ona görə səhər tezdən getdim ki, Valehi qabaqlayam. Ondan soruşdum ki, öyrənsin görək onlar nə haqda danışırlar. Onlar, yəni, Valehin kəmura? Hə. Soruşdum, o da dedi ki, tanımır. Sən demə, Kamran bugün birinci dəfə idi ki, Valehin yanına gedibmiş. Nə danışdıqlarını öyrənə bildin? Hə. Kamran Valehin yanına ona görə gedib ki, öyrənsin ki, onun Əhməd həkimdən aldığı dərman Valehin əlinə necə düşüb. Valeh də deməyib. Lənət sənə, kör şeytan. Görürsün, biz de ölçü biçip her yerden şüphelenmişik. Ben de burada oturmuşam boş yere. Karışkadan fil düzeltmişim. Yaxşı, bu derman Kamran'ın neyine lazımmış? Onu kimin için alıp onda? Bana dedi ki, mənə demişdi ki, tələbə yoldaşının atası xəstədir. Onun üçün olur. Əvvəllər sizdə işləyən qızın atası üçün. Aha.
evdeki narazılıq da elə onun üstündədir, ha? Hə, baba. Onun üstündə idi. Yəni? Daha bu məsələyə görə bizim evimizdə narazılıq olmayacaq. Çünki o qız indi Türkiyədədir. Onda belə çıxır ki, olan problem neymişsə, öz-özünə həll olunub. Mənsə şişirdib qarışqadan fil düzəltmişəm. Valihin Əhmədi təhdid elədiyinə görə. Tək bir olsun. Ümumiyyətlə, mənim fikrimin qarışmasında Orxan da böyük rol olub. Yenə nəsə eləyib? Nə bilmək istəyir. Sən Allah, bir dəyər həkimlərdən icaz almışam. Onun haqqında danışıb qanımızı qaraltmayaq. Orxan da, nə bilim, kəsirsən kəsilmir, atırsan atılmır. Onu da Allah belə yaradıbdır. Mən ümumiyyətlə qərara gəlmişəm, bundan sonra ona ciddi münasibət bəsləməyim. Ümumiyyətlə onun sözlərinə fikir verməyim. Yeri gəlmişsən, sən deyilə söz arası rəyənə eşitdir. Deyil mi? Ona çox baş qoşma. Onun sözlərinə ümumiyyətlə əhəmiyyət vermə. Yaxşı. Yaxşı. Axşamın xeyr. Axşamın xeyr. Ruçkanı düzəltdirdin? Nə ruçkanı? Məni öldürmək istəyəndə qapın açılmır da. Onu soruşuram. Sən mənim canı kəmirəm. Bir də özünü öldürmək fikrinə düşsən. Mənə xəbər elə, biri var onu qoşacam sənə. Qoy otursun yanında sənə yoldaşlıq eləsin. Kimdir ki? Bir həkim var. Şinə inşallah şeytanı ələt eləsin. Düz deyirlər, eysli başda ağıl olmaz. Deyirəm, yaxşıysan azıqa sürdümədin, eləmişəm, əzəb eləmişəm. İndi Allah bir ikisimiz dardaydı. İndi mənim şotuma cənnətdə kef eləyim. Sənin şotuma? Səndən böyüyəm də qanacağın olsun. Spor eləmədən. 4900, 5000, 5100, 5200, 5300, 5400, 5400. Bir set çitiri. 5600. Nə pis set be, Timur müəllim? 56 olmadı. Bilisət beç. Ürəyində say da Timur müəllim. Bayaqdan üçüncü dəfə deyə sayıram. Çaşdırırsan axı. Mən baxıram, Timur müəllim düz deyir. 55-dir. Dəqiq. Nə qoy bir də say. Qarışdırmadan, əlindəkini say bu. 57, 58, 59, 60, bir artıq oldu. Hayırdır, 60. Görürsən, deyirəm də nə, Təmir müəllim düz deyir. Ana sormuş, de, valeyin 100 manat artıq pul versin. Hay hay. Ha, şotin yetək? Şot. Ne, vse normal. Vse normal, lə? Da, belələ də, çıxart kişinin 1000 manatı ver, amanat da götürəcək. Təmir müəllim, bir... 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Halal mı? Ana sütü kimi halaldı? Başı, şu? Tercüme Nepal uçağı etse. Perevod Nepal uçağı etse. Aha. Ne yaz? Timur müəllim. Da. Sen valiyyət doktorun fikrini biz isteyen səmtə yönetmək için neçə dəfə cəhd elədin? Ki bu? Deyirəm, Timur müəllim, сколько женщин ты послал туда, чтобы valiyyət doktor
думал так, так как мы хотим. После какой, которой попытки? А, ну, дело в том, что я пригласил трех прекрасных представителей прекрасного пола, ага, попросить меня в этом деле. Ну и мы предложили сперва ему 5000 манатов. Не получилось, он отказался. Потом предложили ему 7000. Тоже ничего не вышло. И мы пришли к такому выводу, что сумма увеличится как минимум в 2 раза. Молодость вопла. И вот результат налицо. И оказалось, что вариант оказался правильным. Спасибо тебе большое, Тимур Меллин. И от наш имен скажи этим трем женщинам спасибо большое. Таймер. А, он все время молчит и больше понимает или как? Надо то время сейчас чудом сильно мешал. Хорошо. Большим бля. Хорошо. Вот по этому поводу я вам скажу только одну вещь. Жадность фраергут. Сейчас. Сейчас ваш залог верну. Да что мне? Дедин уруцов билирсен. Не деду? Деди, что dinsizin ötesinden imansız gelir. А вот и ваш залог. Sağ ol Aytemur Meli. Değmez. İnşallah bu bağ mevsiminde yakışı bir konağlı benim boynuma. Sizden. Gel, gidelim. Siva haroşu. Sağ ol Aytemur Meli.